məlumatlar əgər Ağdam monitoring mərkəzinə gəlirsə və Rusiyalı hərbçilər heç bir fəaliyyət göstərmirsə, bunu Türkiyə hərbçisi Azərbaycan olsa bir gəyətə keçir. Rusiya artıq gecikib. Rusiya bu prosesi indiyənə qədər bitirməli idi. Nə prosesini? Oradakı ermələri təşkilat etməli idi ki, sonra münaqişə yaranmasın. İndi münaqişə bəli yaranacaq. Dronlar uçur hər yerdə. Və hər yerdə də görürlər, 5 nəfər burada əli silahlı gəzir, 10 nəfər Xankəndin içində, Xocavənd tərəfdə. Rusiya bu prosesin qarşısını daha monitoring mərkəzi yaranmamışdan əvvəl həll etməli idi və onları təşkil etməli idi onun noyabr bəyanatı. Amma etmədi. Əksinə ondan ittifaq qurdu. Başqa bir təxribat da bu günlərdə baş verdi. Azərbaycan və Türk dünyasının qatı düşmən Qaregin Nijnə heykəlini gətirib Azərbaycan arasında qoydular. Bilə-bilə ki, bu bizim əsəblərimizə toxunur. Bilə-bilə ki, biz onu cəllad bilirik. Və bilə-bilə ki, biz hətta onun heykəlinin Ermənistanə qoyulmasına etiraz etmişik. Həmin cəlladın gəlib heykəlini qoyub. Həmin cəlladın əsas şüarı nə idi? Hər bir ermənin bir gündə Türklə mübarizəsiz günü olmamalıdır. Bunu başqa cür oxuyaq. Hər bir erməni gündə çünki bir türk və türk dilli bir millətdən kimisi öldürməlidir. Bu adamın heykəlini gəlib Azərbaycan arasında qoyub. Və bu heykəl çoxdan hazırlanır əslində. Bəlkə də müharibədən əvvəl sifariş verib, Ermənistanda hazırlanıb və gətirib bunu qoyublar. Erməni mətbuatı bunu etiraf etdi ki, o çoxdanın ermənilərin təxribat elədi. Yəni, ucuz məğlub olmağına baxmayan təxribatlardan. Bəs Rusiya, bir misal sizə deyim. Ukrayna milli qəhrəmanı var, Stepan Bandera. Rusiya onu ittiham edir ki, bu faşistdən əlbir ol. Onu görməyə gözləri yoxdur Rusiyanın. Və Ukraynada ona heykəl qoyulanda Rusiya deyir, yığışdırın onu. Yaşı Stepan Bandera'ya qarşıdan mübarizə aparırsanız, onu faşist adlandırırsanız, Qaregin Nijnenin belə baxanda Stepan Bandera'dan nə fərqi var? Niyə onda sən bu məsələyə əsas yanaşmırsan? Niyə Azərbaycan arasında özünün nəzarət etdiyi indi Dağlıq Qarabağda faşistin, Alman faşistlərinin əməkdaşlıq edən bir şəxsin, bir qatilin heykəlinin orada qoyulmasına şərait yazsan? Ya Rusiya bunlara göz yumur. Buna göz yumur, əlbəttə ki, əli silahlıya da göz yumacaq. Onda Ağdam Monitoring Mərkəzində həqiqətən fikir ixtilafı baş verəcək. Hamar keçməyəcək hər şey. Hamar keçməyəcək. Heç bizə hamar keçməsi də lazım deyil. Bizə lazımdır ki, milli və təhlükəsizlik maraqlarımız Dağlıq Qarabağda təmin olsun. Bunu Azərbaycan olsa, Türkiyə olsa bir getmədi. Rusiya hərbçilər fəaliyyətdə bizə dəstək versə də başqa məsələ. Amma hələ ki maneçilik törədir. Hələ ki bizə maneçilik territoriyalar təxribatlara göz yumurlar, özləri təxribatdan tərkib hissəsi olur. Biz gördüyümüz hələ ki budur. Ona görə biz Ağdam Monitoring Mərkəzinin rəvan fəaliyyət göstərəcəyi biz gözləməyək gərək. Və yeri gəlmişkən, biraz öncə Ağdamda Türkiyə-Rusiya birgə monitoring mərkəzinin artıq açılışı keçirildi. Görüntülər də var, görüntülər Laftev olaraq sizə təqdim edəcəyik. Və başqa bir məsələ təbii ki, türklərin hər zaman gözlədiyi. Çünki bizim yeganə dəstəkçimiz, mənəvi dayağımızdır. Yeganə deməyək, yəni bu müharibə dövründə biz Pakistandan da bunu gördük, digər ölkələrdən də gördük. Əsas dəstəkçimizdir. Və artıq buna nail olduq ki, Türkiyə hərbi heyəti Azərbaycana gəldi, Qarabağda yerləşdi və bundan sonra onlar fəaliyyət göstərəcəklər. Və başqa bir nüans da burada var. Türkiyə, bəli, heyəti gəldi. Amma Rusiya Türkiyənin hansı formada müştərək fəaliyyət göstərəcək, bu da sual altındadır. Çünki Rusiyanın hər zaman təxribatları yol açdığı, təxribatları göz yumduğu göz önündə idi. Və bundan sonra sizcə o erməni silahlıları güya gizləniblər də, onlar yerləri bilmirlər, Rusiyanın sülməramlıları onları qəfildən görür, Hadruta, Xocavəndə hücum edəndə. Yəni o silahlıların yerini müəyyənləşdirib tapmaq, ümumiyyətlə bu 10 noyabr söhbətindən gedir, bəndindən gedir, bəyanatından gedir ki, o bəyanatın bəndləri sizcə bundan sonra yerinə yetiriləcək? Biz məsələni hər zaman diqqətdə saxlamalıq Türkiyə ilə birgə. Bizim əsas tələbimiz olmalıdır ki, bəli, həmin separatçılar təşkil olunmalıdır. Birinci növbədə Ermənistandan gənclərin dırnağısı hərbi xidmətə Qarabağa göndərməsinin qarşısı alınmalıdır. Bu birinci növbədə. İkinci qalıq qalma özündə də olan ermənilər o ki, silahlıdırlar, onlar təşkil olunmalı. Yəni, Rusiya hərbçiləri onlar var. Təhlükəsizliyinə görə ehtiyat edirlərsə, Rusiya hərbçiləri orada var. Bu məsələnin bir tərəfi. İkinci bir tərəfdən Türkiyənin rəsmiləri, o Cumhurbaşqanı Rəcəb Tayyip Ərdoğan və Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu son açıqlamada haqlı olaraq deyirlər ki, ümumiyyətlə, sülh məramlar Dağlıq Qarabağda əbədi olmamalıdırlar. Bu Rusiyaya bir mesajdır. Yəni, sizin vaxtınız 5 ildir. 5 ildən sonra bu məsələ uzanmamalı. Bəyanatda da o var. Çünki Rusiya uzatsa, Rusiya orada hərbi baza yaratmaq istəyəcək. Rusiya istəyir o da, bunu açıq demək olar. Biz bu istəyə, onlar bu istəyə bizim istəyən üstə düşmür. Ruslar getməlidirlər oradan. 5 il vaxtımız, hətta 5 il də onlar üçün çoxdur belə baxaq. Çünki biz müsbət bir hərəkət fəaliyyət görmürük. Görmürük. Dünən də bir görüntü gördüm internetdə, bizim maşın karvanın yolunu kəsiblər. Kəlbəcərə gedən maşın karvanı. Nə haqla kəsiblər, niyə kəsiblər? Öz ərazimizdə niyə maşınlar belə deyək də, inşaat yükləri daşıyamaz. Çünki biz orada tikinti və quruculuq işləri aparmalıyıq, infrastrukturu
infrastruktur qurmaq. Bu məsələlər açıq qalır. Bu məsələlər aydınlığa gətirməli. Bu məsələlər aydınlığa gətirmək üçün Azərbaycan və Türkiyə birgə fəaliyyət göstərməli. Mən illərdir söylədiyim fikrə yenidən qayıdım. Türkiyənin Azərbaycanın hərbi bazaları olmalıdır. Bu Rusiyanı bir qədər çəkindirər. Və təsəvvür edin, Türkiyənin deyəlim ki, Ağdamda indi monitorinq mərkəzi. Ağdamın özündə və Füzulidə və Şuşada hərbi bazası var. Bu çox vacibdir Azərbaycan üçün. Onda Rusiya qarşısında bir real bir güc də görər. Onunla hesablaşar. Ermənilər də Ermənilər bizlə hesablaşmaq məcburiyyətində, çünki məğlub olurlar. Amma Rusiya var, qarşımızda əsas açıqdır. Rusiya qarşımızda olmasa da biz Qarabağ məsələsini bir dəfəlik həll edərdik. Ordumuz Şuşadan Xankəndinə enərdi və 100 illik problemi ki, bizə hər zaman problem yaradır erməni separatizm. Bu məsələ bir dəfəlik həll edir. Bizim qarşımızda Rusiya dayanır. Rusiya bizə dedi artıq bura keçəməz. Açıq demək lazımdır. Ona görə biz bu maneəni aşmalıyıq. Bu maneəni tək başına biz aşa bilməyəcəyik. Ermənistanda bacarırıq, müharibə də bunu göstərdi. Amma qarşımızda Rusiya olanda bizim üçün çətindir. Bu maneəni aşmaq üçün mütləq yanımızda Türkiyə olmaq. Türkiyədə sözdə yox, əməldə rayonumuzda olmaq üçün Türkiyənin hərbi bazaları olmaq. Gəncədə, Naxçıvanlarla və Qarabağın özündə. Düz deyək, məsələn, Rusiya prezidenti Putin Erdoğandan xahiş edib ki, hələ bir müddətsiz Dağlıq Qarabağa daxil olmayan ermənilər belə deyir, qıcıqlanmasın, soyqırım belə düşüncələri var. Türkiyə ləbsə Xankəndinə daxil olmur ki, ermənilər yaşayan yerə. Amma Şuşaya, Şuşa bizimdir. Laçına, Laçın bizimdir. Kəlbəcərə, Kəlbəcər bizimdir. Orada Türkiyə ləbsəyə yerləşməsində Rusiya qarışa bilməz. Bu, Azərbaycanla Türkiyə həll edəcəyə məsələdir.